Ziraat Hökumətinin başçıları eşirətində yaşayıblar. Nazirlər öz kefində olublar. Hər dağın başında bir villa, hər üzr istəyirəm, çox-çox üzr istəyirəm tamaşaçılardan, özlərinin əlavə saxladığı xanımlara həm Azərbaycanın güşəli yerlərində villalar, həm xaricdə villalar. Azərbaycan pulu da bu, nə qədər dözməlidir? Bu pul da neftdən gəlirdi, neftdən gələn pulları da apardılar bunlar özlərinin eşirətinə xərclədilər. Şüqəsi olan kişilərin münasibətiniz necədir? Əla. Niyə? Çünki imkanı var, saxlayır da. Ümumiyyətlə, bir belə deyək, qrup insanlar onlara pis baxır da, pis yanaşır, münasibət pis göstərir. Sizcə bu nə ilə bağlıdır? İnsanlar özlərinə baxsın, cəmaatdan öç baxırlar. Pis. Niyə? Elə. Pis. Niyə? Elə. Çox pis. Niyə? Çox pis də, öz ailəsi var, məşqəri nə inir? Bəs sizin belə tanıdıqlarınızdan var belə bir adam? Yox, yox. Yox. Bilirsiniz, burada səbəblər müxtəlif ola bilər. Məşuqəsi olan kişilərə münasibət belədir ki, yəni, haradasa satqınlıq kimi çıxır da, açıq söhbət eləmək lazımdır. Əgər evlidirsə, açıq yoldaşına bildirməlidir ki, vəziyyət belədir. Mən, siz də qəbul eləyər onu hansısa xanım? Bəli. Mən elə gəlir ki, bəli, qəbul eləyər, qəbul eləməsə də, bir həqiqət nə qədər acı olsa da, onu qəbul eləmək lazımdır. Da, satqınlıqdan, yalandansa acı həqiqət yaxşıdır. Açıq müraciət, açıq söhbət ki, indi nəsə olub, sevmişik bir-birimizi, indi artıq vəziyyət belə gəlib, mən başqasını sevirəm. İnsan kimi ayrılıb, hər kəsə öz həyatını qursa daha yaxşı. Siz həyatda, hal-hazırdakı Azərbaycanda mən sizə belə deyərdim də, əgər bu məsələ Azərbaycana aiddirsə, mənəvi dəyərlər itir. Yəni, bu dəqiqə Azərbaycanda siz məndən yaxşı bilirsiniz ki, maddi dəyərlər, pul ön plana çıxır hər barədə. Mənəvi dəyərlər itən bir cəmiyyətdə əlbəttə ki, belə hallar tez-tez baş verir. Bəli, pulla da bağlıdır. Görürsən ki, biri imkanlanır, o bizdə həmişə deyilir də, çaşır, özünü itirir, imkanlanır, yaxşı həyat istəyir. Görürsünüz ki, biri bir imkanlı qadın görür, ona qoşulur. Bax, belə. Elə bomba kimi yaşayırız. Ya, problem görmürsünüz? Yox. Bəzi insanlar normal yanaşmır. Ya, sizcə bu əsas nədə görürlər problemi? Nə bilim, Allah, hələlik də yəqin, ona görə. Demə də sizin gələcəkdə belə bir plan deməzdim, yəni belə bir şey ailə addım ata bilərsiniz. Ailə qurmaq fikrim yoxdur. Ya, addım atardınız belə bir şey, yəni məşuqə saxlamağa. Yəni, ailə qurmaq fikrim yoxdur, hep mənim palajına gedir, ya təqdim. Ya, evlənəndən sonra deyirəm də. Mənim fikrim yoxdur, evlənəndən onu deyirəm mən də. Başa, bir-birimiz başa düşə bildik. Şükür Allah. Ayrı sağlam var. Ya, istəyərdim ki, davam elətdirəsən də fikrim, yəni bu zahirdə. Mənim insandır da, nə olar ki, yəni, olsun mənim məşruqəsi. Sizcə niyə insanların, belə deyək, kişilərin pulu artandan sonra bu fikirə düşürlər? Pul pazım, finansı pazvalət edir də saxlamağa məşruq, yəni məşruqə pulla pulsuz əmələ gəlmir axı. Heç cür alınmır ya pulsuz? Yox məncə. Necə bilirsiniz, hansı təcrübədən asistanı deyirsiniz? Pulsuz heç nə alınmır da, bura Azərbaycandır pulmur. Ya, başa düşdüm, elə şeylər var alınırdı, amma siz deyirsiniz ki, pulsuz məşruqə deyirsiniz alınmır. Yəni, hansı təcrübədən götürmüşsünüz bunu, haradan bilirsiniz? Belə yəni, həyatı təcrübəm olmuyor, belə bilirəm, ben niyə bilmirəm ki, hamı bilir də, sən də haradan oxumuşsunuz da bunu? Yoxlamaq lazımdır, belə görürsən, pulun olmasa kimdir ki, sayaq incələn? Biz. Niyə? Biz daha kişinin bir ailəsi olur. Belə deyək də, kifayət qədər hörmətli insanlar var ki, cəmiyyətdə onların məşruqələri var. O indi kimlərinsə fikrinə görə onlar kifayət qədər hörmətlidir. Mənim fikrimcə yox. Bir də niyə sizcə insanların pulu artdıqca bu fikrə düşürlər? Hansı fikrə? Yəni, məşruqəsi olsun, əlavə görüşdü qadınlar olsun. Dünyalı həzlər. Mən də bu. Siz əsas normal baxmırsan, hə? Belə çıxır. Yox. Nə gəl? Yox, belə yox. İslami ölkə olmadığına görə yox. Yəni, həyatda hər şey baş verə bilirdi. Yəni, onlar mümkündür mü gələcəkdə, belə deyək, sizin də həyatınızda, yəni məşruqənizdə olsun? Yəni, yoxsa 100% əminsiniz ki, heç vaxt bu adımı atmarsınız? Yox, əminəm. Nifrət edirsiniz bu səhəyə? Nifrət eləmirəm, prosto o mənim təbiətimə uyğun deyil. Biz. Niyə? Nə bilim, sevgisi bölünür də. Yəni, sizcə niyə bu adımı atırlar kişilər? Zəiflikdən. Nəyin zəifliyə, maddi vəziyyətin, yoxsa psixoloji? Psixoloji. Ümumiyyətlə, siz belə deyək də, gələcəkdə belə bir addım ata bilərsiniz yəni? Yox.
əminsiniz də buna yəqin ki. Bəs o addımı atanlar sizcə niyə belə maddi vəziyyət düzələndən sonra bunu edirlər? Yəni kasıb vaxtı heç kim yadına düşmür. Kasıb vaxtı o kişilərə kimə lazımdır öyle mi? Düşünürsünüz o tipdə olan qadınlara da pullu kişilər lazımdır? Balibo mu? Hansı təcrübədən bunu deyirsiniz? Yəni necə bilirsiniz? Yəni gördüyümüz təcrübədən. Ya harda görmüsünüz də? Onu bilmək istəyirəm. Mənim Instagramda, Facebookda, o qədər sosial şəbəkələrdə var üçün. Amma siz mənimlə danışadırsınız, özünüz də sosial şəbəkədəsiniz, yəni belə hiss olunur. Yox, göstərməyə ehtiyac yoxdur, yəni onları analiz edirsiniz, yo, sən mənimlə bağlıdır. Yox, sən özələ xəbərlərlə bağlıdır. Mən elə şeylə bağlıdır. Mənə belə gəlir ki, o vicdansızlıqdır. Həyat yoldaşı ilə evlənmişsən, ailə qurmuşsan, ona da hörmət elə, balalara da hörmət elə, onu da əldə yaxşı saxla. Gözün sağa sola baxmasın. Siz vicdansızlıq adlandırdınız, düşünmürsünüz, onları təhqir etdiniz. Mən onlara nifrət edirəm. Ətrafınızda var belə adamlar? Bəli. Ətrafınızda belə adamlar var? Mən elə adamlarla dostluq eləmirəm.